Əziyyət çəkərək gecələrini gündüzlərinə qataraq imtahanlarda yüksək nəticələr göstərirlər. Üstəlik əlaçı və ya zərbəçi olduqlarına görə təqaüdlə də təmin olunurlar. Lakin ay sonunda onlara ödənilən puldan müəyyən məbləğ kəsilir. Səbəb kimi isə ali məktəb daxilində hansısa təşkilata üzv olduqları göstərilir. Bu iddianı biz yox, elə müxtəlif universitetlərdə təhsil alan tələbələr özləri səsləndirirlər. Təhsil alanlar deyirlər ki, sonradan həmin təşkilatlardan kənarlaşdırılmaları barədə müraciət etsələr də bu da nəticə vermir. Zərbəçi təqaüd alıram 160 manat. Amma yəni tam gəlib çatmır bizə, kəsilmələr olur. Məsələn 3.70 ya 3.80 falan 4 manat civarı olur. Əvvəl daha az idi, indi artımdan sonra çoxalıb. Yəni mən öz istəyimlə üzv olmamışdım təşkilata, amma sonradan üzvlüyümə aldırmaq istədim. Alınmamışdı. 190 alandan daha çox tutulur, 5-6 manat civarı tutulur. 160 amma tutulur deyə 156 belə gəlir, çatır. Tutulmalar nəyə görədir? Tələbə həmkarlara üzv olduğumuza görə. Mən ailə evində qalmıram burada, yəni kirayədə qalıram deyə, yəni kirayə və kommunal pulumu ödəyirəm. Yol pulu da verirəm. Yol pulu qalxdı deyə biraz indi problem oldu. Tutulmasa yaxşı olar. Bakı Dövlət Universitetində oxuyuram. Coğrafiya müəllimliyi. Müəyyən tutulmalar təbii ki olur. Sadəcə biz TGT-də üzv gedirik. Ona görə yəni bu müəyyən tutulmalar olur. Üzvə özüm qoşulmuşam TGT istədiyimə. Nə qədər tutulma olur bəs? Hardasa 3-2 manat falan. Amma təbii ki tutulmasa daha yaxşı olar. Təhsil məsələləri üzrə ekspert Vüsal Əzizov deyir ki, təqaüdlərdə müəyyən məbləğin tutulması ilə bağlı məsələ adətən tələbələrlə öncədən bağlanmış müqavilədə öz əksini tapır. Bu proses tələbənin istəyinə əsasən könüllülük əsasında həyata keçirilməlidir. Yəni, təhsil alanın razılığı olmadan hər hansı vəsaitin tutulması yol verilməzdir. Sadəcə ola bilər ki, tələbələr müqavilələri imzalayan zaman müqavilənin belə deyək, tərkibində olan şərtləri oxumayıblar. Və həmçinin burada tələbələrdən tutulmalar həmin tələbələrin inkişafına yönəlik işlərdə həyata keçirilir. Bəzən görürsünüz ki, Tələbə Həmkarlar İttifaqında maddi ehtiyacı olan tələbələri, yəni sosial baxımdan həssas əhali qrupuna aid olan tələbələrin maddi rifahının yaxşılaşdırılması istiqamətində işlər həyata keçirilir. Yəni onlara maddi yardım edilir. Ekspert Vüsal Kərimli isə deyir ki, beynəlxalq təcrübədə də bu cür tutulmalar var. Amma əslində bu dünyada belə bir təcrübə var. Amma o halda var ki, o tələbə doğrudan da Tələbə Həmkarlar İttifaqının üzvüdür və ora üzvlük verir. Tələbə Həmkarlar Təşkilatı da universitetlərdə olması vacib olan bir təşkilatdır. Tələbələrin hüquqlarını qoruyan, müəyyən tədbirləri keçirdən bir qurumdur və onların da maliyyəyə ehtiyacları olur. Amma bu halda mümkündür ki, tələbə öz ərizəsi ilə həmən Həmkarlar İttifaqına üzvlüyü ərizə ilə müraciət eləsin və onun üzvlüyü qeydə alınandan sonra onun təqaüdündən müəyyən məbləğ birbaşa o istiqamətə yönləndirilsin. Məsələ ilə bağlı Elm və Təhsil Nazirliyinə sorğu ünvanladıq. Bildirildi ki, sualları